Hanı büyüğün padarka vermediler mi sana? Verdiler. Hanı biz. Qoy gətirim göstərim. Dilim qurusun mənim, ağzım qurusun mənim. Ha, ağzım qurusun mənim, ya Rəbbim. Qız bloka düşür. Göz gəl, göz gəl. Vay, ne güzeldi, ne güzeldi, ne güzeldi. Kim verdi, kim verdi? Bunu kim verdi? Lizo Galeri var. Mebel mağazası. Mənə ora dəvət eləmişlər, sağ olsunlar. Qəşəng videomu da çəkdilər. Qəşəng mənə çay süfrəsi də qurdular. Şirinliyyətlərlə bir yerdə. Özümü də habilə əlmə gülü verdilər. Yola saldılar, sağ olsunlar. Başqa heç nə vermədilər mi? Başqa? Ha, verdilər. Qoy gətirim görsədim. Göz gəl, göz gəl. Qoy göz gəlsin, bloka düşür öyle şeyler göz gəlini, qoy göz gəlsin. At göz gəl da. Göz gəldim mən. Göz gəldim mən. Özdə bilsəm haranın duxusudur aç, bu? Aç, aç, baxın. İran, yox, Dubai duxusu. Yalan demək. Bax. Az ne güzeldi, az ne güzeldi. Az Karovkası olmağına bakma. Kitayski duxu yoxşuyor. Sen Değil. alda dal. Ya. Değil. Kitayski Original. yoxşuyor. Original. Kutusundan bilinir. Tanı İyinden bakın, bilinir. yazısına bakın, yazısına bakın. Yo, yazısını görsətsəm bloka gedəcəm. Görsətmirəm yazısını. Yo canım, heç çək etməzsən. Narahat olma. Baxın da, baxın. Duxuya baxın da, az kitayskidir. İndi dimağı istəmir, kız din pərt olmasın. Yaxşı canım. Narsın kitayski duxudan başını aldadıblar da. Narsın. Canım, canım. Blokaza da düşerim, görsətmeyeyim. Əsas odur, sən qutunun yekəliyini gördün, bəsdir. Yo, narsın kitayski duxudu veriblər, burada göstərib pərt olmağı istəmir da. Narsın. Yo, kitayski deyil. Canım, ma da. Bu il sevgilim Dubai'dan bir duxu gətirdi. Mən də onu sürtürəm anasını da. Sən biz gəlirik gözün patlasın. Gəl abla, niyə? Asma sevgilim gətirib. Çox bahalı duxu da adına bax. Rev, gördün mü? Bunu ma sevgilim Dubai'dan gətirib. Bura bax. Qızıl hərflərlə yazılır. Rev. Gördün qapağı zadı. Dubai'ski duxu həbli olur canım. Jostik olur, bərk olur. Sənki kimi jıqqılı şey olmur. Bax canım. Duxuya bax. Ha, Duxunu baxım. insan. Duxuda bir güzel şey var. Bak üstüne de kızıl harflerden reyf yazılır. Bak görsün can. Dubai'ski duxu heble olur. Bak içi parça. Göşeng olur. Sen Baxım, kim olur? yaxından baxım. Bak canım. Hansı kadesinin yakınına göstereyim. Bak reyf. Gördün mü? Ha, ne Nasıl? güzeldi, ne güzeldi. Ha, ne güzel var, ne güzel. Ha, bura kimi geldi. Canım Ne yani güzel. yani o kitayski duxudu seninki, mənimki orijinal duxudu. Narax sənin başqa elə şeylərdən, mənim sevgilim Dubai'dan gətiribdim.